Boynuzu yere soxum sizi. Bir neçə gün öncə Azərbaycan xalqını təhqir edən Qazaxstanlı şəxs təhqirlərini bütün xalqa aid etmədiyini, əsəbləşdiyi üçün o fikirlərini düzgün izah edə bilmədiyini deyib və bütün Azərbaycan xalqından üzr istəyib. Azərbaycan xalqına axırıncı sözüm var. Bəlkə artıq danışmışam, əsəbləşmişdim. Əgər məndə günah varsa, artıq danışmışamsa, bütün Azərbaycanla deyirəm, bağışlayın məni. Əsəbləşdim, bəlkə də, danışdığımı bilmədim. O şeyləri görəndən sonra, o qız paltarı giyənlərə gördüm, oğlan xaylağı, qız paltarı gibi. Ona mən namıslandım, hirsləndim. Mən bilmədim ki, belə olacaq, hamımızın qəlbizə dəyəcəm. Böyüyüzdə, kiçiyüzdə bağışlayın məni. Üzür istəyirəm sizlərdən. Siz sağ, mən salamat. Canı sağ olsun Azərbaycan.